Müştəri müraciət edir ki, evə yeni kombi qoymuşuq, xətlər çəkilib, amma bəzi otaqlar vardır ki, yaşı qızmır, dövriyyə zəif gedir. Yaxınlaşırıq ki, çəkilişdə qüsurlar görürük, kombi ilə bağlı heç bir nasazlıq yoxdur. Dəyərli müştərilər, bir dənə diqqətlə qulaq asın. Mən sizə burada çəkilişdə səbəbi göstərəcəm ki, santexniklərin etdiyi səhvlər o santexnik adı ilə iş görənlərdən söhbət gedir. Professionallardan və illərin təcrübəsi olanlardan söhbət getmir. Bax, diqqətlə baxın. Bu kombinin çıxışı, düzdürmü? Yəni geri qayıdış tutudur. Ümumiyyətlə sağ, sol fərqi yox. İkisi də eynidir. Bunun diametrini ölçürük. Nə qədərdir? 18 mm. Düzdürmü? 18 mm. Bu boru 26-lıq borudur. Yəni 25 abin edir də. İçin ölçürük 16 mm. 32-lik boru. İçin ölçürük 21 mm. Düzdürmü? 20-lik boru. İçin ölçürük 12 mm. Düzdürmü? Baxın, dəyərli dostlar, çoxu baxır deyə 25-lik boru ilə çəkilibdir. 25-lik borunun iç diametri 16 mm-dir. Amma kombinin rodnoy ölçüsü 18 mm-dir. Siz bunu 25 mm-lik boru ilə çəkə bilərsiniz. İstəyirsinizsə daha da yaxşı effekt almaq üçün. Amma 32-lik boru, baxın, bizim kombinin iç diametrinə daha da uyğundur. Amma bir çoxlar götürür, 20-lik boru ilə çəkir, 20-lik boru ilə. Deyir ki, çölü yaxşıdır da, çöldən baxırlar boruya, deyirlər ki, bu suyu yaxşı dövrülətdirir. Professional ustalara müraciət edin. Bizi diaqnoz üçün çağırırlar, vəziyyət bu yerdədir. Yəni, bu videonu da çəkməkdə məqsədim odur ki, bu xam ustaları gedib tapmayın, özünüzə xərc eləməyin. Sağ olun.